Salam, hər vaxt xeyir olsun əziz kanal izləyiciləri. Xırdalan şəhərində Uğur Marketin yanından 3 metr içəridə beləncə bir 3 otaqlı həyət evi satılır. Həyətə rahat maşın girir. Qubçalı evdir. Yəni həyət daşla döşənib. Trapı var. 3 daş hündürlüyündə tikilib. Biz daxil oluruq evin içərisinə. Bura mətbəxidir. Döşəməsi laminatdır. Bura bir otaqdır. Bu ikinci otaqdır. Bu üçüncü otaqdır. Yəni kombi sistemi yerləri var. Bura sanitar qovşağıdır. Bütün aksesuarlar qoyulub. Tam təmirlidir. Dediyim ki, kubçalı evdir. Start qiyməti 78 min manatdır. Endirim olacaq. Diqqətinizə çox sağ olun. Kanala abunə olmağı unutmayın.